dostlar, bugün biz 1'den 10'a kadar rəqəmləri sizlə beraber çəkəcəyik. Gəlin indi dostlar, rəqəmlərin əl yazımı çap şəklini tanıyaq. Bu bir rəqəmidir, əl yazımıdır. Əl yazımı işidir. Bu bir rəqəminin çap şəklidir. Bu iki rəqəminin çap əl yazımıdır. Bu iki rəqəminin çap şəklidir. Bu 3 rəqəmidir. 3 rəqəminin əl yazımında çap şəkli də eyni olur. Bu 4 rəqəmidir. Əl yazımı çap şəkli. Bu 4 rəqəminin çap şəklidir. Bu 5 rəqəminin əl yazımıdır. Bu 5 rəqəminin çap şəklidir. Bu 6 rəqəmidir, əl yazımıdır. 6 rəqəminin əl yazımı çap şəkli eyni olur. Bu 7 rəqəmidir. Əl yazımıdır. Bu 7 rəqəminin çap şəklidir. Bu 8 rəqəminin əl yazımıdır. 8 rəqəminin əl yazımı çap şəkli eyni olur. Bu 9 rəqəmidir. 9 rəqəminin əl yazımıdır bu. 9 rəqəminin əl yazımı çap şəkli eyni olur. Bu 10 rəqəmidir. Əl yazımı. Əl 10 rəqəminin əl yazımı çap şəkli eyni olur. Sağ olun əziz dostlar. Yeni videolarda görüşənə qədər.